Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Məşğulluq Agentliyi media nümayəndələrinin qazi və şəhid ailələri üçün yaradılan kiçik təsərrüfatlarla əyani tanışlığı üçün mediatur təşkil edib. Xaçmaz və Quba rayonlarına təşkil edilən mediatur zamanı jurnalistlərə 44 günlük vətən müharibəsi şəhidlərinin ailə üzvlərinin, qazilərin sosial dəstəklə təminatı tədbirləri barədə məlumat verilir. Media nümayəndələri əvvəlcə Qaradağın Buduq kəndində şəhid Elməddin Alxasovun ailəsi üçün yaradılmış təsərrüfatla tanış olublar. Ailə post-müharibə dövründə özünə məşğulluq proqramına cəlb olunur. Proqramın dəstəyi ilə, malqara ilə təmin olunaraq iri buynuzlu heyvandarlıq təsərrüfatını qurub. Bizə ki, inəyi veriblər. Onunla biz artım eləmiş ölkərəsində bir bala verib, südündən də istifadə edirik. Müşkür kəndində Qazi Abdullah Musayevin ailəsində olan mediatur iştirakçılarına bildirilib ki, ailə özünə məşğulluq proqramı çərçivəsində öz istəkləri ilə xırda buynuzlu heyvanlarla təmin edilib. Ailə gələcəkdə təsərrüfat sahəsini genişləndirəcəyini bildirib. Məşğulluqdan bizə zəng elədilər. Bizə getdi, yəni 21 dənə qoyun verdilər bizə. Hal-hazırda göz qabağında, yəni saxlayıb artırmaq istəyirik. Daha sonra tur iştirakçıları Quba rayonunun Hacı Hüseynli kəndində Qazi Nicat Qubatovun ailəsi üçün avtomobil şinlərinin təmiri sahəsi üzrə yaradılan kiçik biznes sahəsi ilə tanış olublar. Qazi Nicat Qubatovun atası kiçik ailə ilə təsərrüfatlarını gələcəkdə genişləndirmək üçün səylə çalışacaqlarını vurğulayıb. Biz də xahiş edib, biz də bu avadanlıqları təlim edeyim. Üstündən bir həftə 10 gün keçəndən sonra zəng dedilər ki, həmin avadanlıqlar gəlib götürə bilərsiniz. Aha, indi işlətirsiniz, hə? İşlə hal-hazırda indi işlətirik. Məlumata əsasən artıq 23 mindən çox şəxsi əhatə edən bu tədbirlər çərçivəsində şəhid ailə üzvləri və qazilərin məşğulluq məsələlərinin həlli işləri sürətlə aparılır. Son aylarda bu kateqoriyadan olan 6400-dən çox şəxs aktiv məşğulluq proqramlarına cəlb olunub. Onlardan 5000-ə də şəxsin özünü məşğulluq proqramı çərçivəsində kiçik biznes sahələri yaradılıb. Həmçinin şəhid ailəsi üzvləri və yaralanmış qazilərin məşğulluğuna dəstək məqsədi ilə həyata keçirilən məşğulluq marafonu barədə də məlumat verilib. Bu yaxınlarda Dövlət Məşğulluq Agentliyi tərəfindən məşğulluq marafonuna start verildi, bilirsiniz. Bu marafonun da əsas məqsədi şəhid ailəsi üzvləri və xüsusilə də qazilərimizin işlə təmin olunması da elə fürsətdən istifadə edərək biz işə götürənləri də qəhrəmanlarımızın məşğulluğunun təmin olunması işində bizimlə birgə onlara dəstək olmağa çağırırıq. Qeyd edək ki, Quba və Xaçmaz rayonları üzrə son bir ildə həssas əhali qruplarına aid 610 nəfər özünə məşğulluq proqramının dəstəyi ilə aktivlərlə təmin olunaraq kiçik ailə təsərrüfatları yaradıb.